Salam dəyərli tələbələr, hər vaxtınız xeyir olsun. Artıq imtahana bir aydan bir neçə gün çox qalıb və bu bir ay ərzində nə etməliyəm, hardan başlamalıyam və yaxud da müəyyən bir bazam var, necə davam etməliyəm? Bu tipdən suallar həddindən artıq çox verilir bu aralar mənə və mən də bu videonu çəkməyə qərarı aldım. Odur ki, diqqətlə qulaq asaq. Bir neçə başlıq altında bir ay ərzində nə etməlisiniz, bunları sizə demiş olacağam. Əlbəttə ki, siz burada dediklərimi öz gündəlik həyat planınıza uyğunlaşdırıb qeyd eləyə bilərsiniz və imtahana hazırlaşa bilərsiniz. İlk növbədə plan qurmaq. Plan qurmaq dedikdə nəyi nəzərdə tuturuq əlbəttə ki biz? Plan qurmaq dedikdə ola bilər ki, siz işləyirsiniz və yaxud da siz hazırda tələbəsiniz, praktikaya gedirsiniz və yaxud da işləmirsiniz, bütün günü evdəsiniz. Bu artıq sizdən, belə deyək, sizin həyat şəraitinizə uyğun bir şeydir və o həyat şəraitinizə uyğun, həyat tərzinizə hətta uyğun bir plan qura bilərsiniz. Məsələn deyirəm, əgər siz praktikaya gedirsinizsə, həmin o praktikada olduğunuz müddət ərzində çalışmalar edə bilirsinizmi? Yoxsa ümumiyyətlə həmin müddət ərzində sadəcə praktikanıza fokuslanırsınız. Yəni bunlar da gördüyünüz kimi bir neçə yerə şaxələnir artıq və yaxud ola bilər ki, siz işləyirsiniz. Səhər 9-dan axşam saat 6-ya qədər. Evə də çatırsınız 7 tamamda. Yəni sizin belə deyək, dərsə ayıracağınız vaxt nisbətən daha məhduddur. Ona uyğun bir plan qura bilərsiniz. Məsələn deyirəm, siz çox video baxmaq əvəzinə yaxşı olar ki, daha çox test işləyəsiniz. Və yaxud da ola bilər ki, siz heç bir işlə məşğul deyilsiniz və praktikaya da getmirsiniz, bütün günü evdəsiz. Demək ki, sizin daha çox ayıracağınız vaxt var və siz əlbəttə ki, hər gün demək olar ki, hər üç fənnə hazırlaşsanız daha yaxşı olmuş olar. Yəni belə deyim, öz həyat tərzinizə, işinizə uyğun olaraq əlbəttə ki, imtahana hazırlaşa bilərsiniz. Yaxşı olar ki, burada konkret olaraq saatları yazasınız. Yəni saatları yazmaq nə deməkdir? Tutaq ki, hər gün saat neçədə duracam. Bunu qeyd edirsiniz. Durdum o dəqiqə, yuxudan oyandım. Dərhal nə etməliyəm, nələr etməliyəm? Bunları ardıcıllığına mütləq yazın. Niyə görə bunları yazın? Çünki bu sizi həm bir, belə deyək, təqvimə salacaq, həm də ki, yəni hər şeyi vaxtında görmə məsuliyyəti bir növ sizə gəlmiş olacaq. Yoxsa yəni bu gün 9-da durdum, növbəti gün saat 11-də durdum səhər-səhər. Bu artıq bir balaca xaosa səbəb olacaq. O da nəticədə yaxşı, belə deyək, bir şey verməyəcək bizə, bir nəticə verməyəcək. Həmçində bunu demək istəyirəm ki, bəzən tələbələrə və yaxud da ümumiyyətlə hazırlaşanlara deyəndə ki, özünüzə ümumiyyətlə, yəni normal imtahana hazırlaşmayanda belə plan qurun. Deyirlər müəllim, yox mən planla yaşamağı sevmirəm. Yəni planla yaşamağı sevməyəndə məcbur hansısa həyatın bir dönəmində mütləq ki, sən özü plana salmasan belə hansısa bir işə girəndə o iş səni plana salmış olacaq. Nə qədər ki belə deyək, oyun sizdən asılıdır, kartlar sizin əlinizdədir. Odur ki, siz də özünüz belə deyək, planı qurun ki, gələcəkdə planlara məcbur olub, onlara uyğun hərəkət etməyəsiniz. Yəni imtahana da söhbət gedirsə, imtahana da bir aydan bir neçə gün çox qalıb. Odur ki, yəni bir ay ərzində məncə dözüb özünüzü plana sala bilərsiniz. Gəldik ikinci məsələyə. İkinci məsələ artıq fənlər üzrə keçə bilərik. Əsas mövzuları təkrarlamaq. Söhbət nədən gedir? Əlbəttə, əsas mövzuları təkrarlamaq dedikdə məntiqdən ən çox düşən suallar hansı mövzulardandır və yaxud da birinci imtahanda iştirak etmisinizsə, hansı mövzular sizi daha çox yorub, həmin mövzuları mütləq şəkildə təkrarlamaq lazımdır. Ümumiyyətlə, bu təkrarlamaq sözünü tələbələr bəzən elə bilir ki, yəni bir şeyi çox təkrarlayanda onun effekti olmur. Əksinə, siz əgər imtahanda sürətinizin artmasını istəyirsinizsə, sualları belə deyək, sürətli bir formada, zamana qənaət edərək həll etmək istəyirsinizsə, siz fərqli-fərqli mövzuları yox, siz bir mövzunu dəfələrlə təkrar işləyərək həmin mövzuda olan sürətinizi artıra bilərsiniz. Yoxsa mən tutaq ki, bunu dəfələrlə də videoda demişəm, 5 dənə fərqli kitabdan işləyirlər və elə bilirlər ki, onda sürət artacaq. Xeyr, bir kitabdan işləyin, amma normal bir şəkildə işləyin və çalışın sürətinizi artırmaq üçün təkrar-təkrar işləyin. İstəyir məntiqdən olsun, istəyir informatikadan, istəyir xarici dildən. Yəni əsas mövzular dedikdə də hansı mövzulardan daha çox sayda sual düşürsə, həmin mövzuları daha çox təkrar etmək lazımdır. Növbəti keçmiş imtahanları həll et. Burada bir reklama da girmək istəyirəm. Ən son yaradılmış Magistrol Tədris Mərkəzinin ən son yaradılmış qruplarında artıq həmin tələbələrə keçmiş qəbul imtahanlarında düşən sualları həlli və onların izahları belə deyək tələbələrə təqdim olunur. Odur ki, siz də fərqi yoxdur. Kursda hazırlaşırsınız və yaxud özünüz fərdi şəkildə hazırlaşa bilərsiniz. Mütləq keçmiş illərdə düşmüş qəbul imtahanında olan sualları həll eləyin və onların izahlarına
mütləq şəkildə belə əldə edin. Həm özünüz həll edin, həm də izahlarına baxın ki, hər şey sizə belə deyək aydın olmuş olsun. Bu çox önəmlidir. Çünki ola bilsin ki, həmin sualın birə-bir eynisi düşməsin, amma həmin suala analoji olan bir başqa sual düşə bilər. Hər il demək olar ki, bu tipdən suallar ya birə-bir təkrar düşür, ya da o tipdən təkrar düşür. Həm də ki, oradakı çətinlik səviyyələri demək olar ki, dəyişmir. Keçən ilki imtahanın səviyyəsi ilə elə bu ilki imtahanın, birinci imtahanın səviyyəsi, çətinlik səviyyəsi demək olar ki, eyni idi. Yəni bu mütləqdir ki, keçmiş imtahanda düşən sualları həll etmək lazımdır. Vaxtın idarəsi tələbələrin ən çox çətinlik çəkdiyi məsələlərdən də biri vaxtla bağlıdır, zamanın idarə edilməsi imtahanda. Və birinci imtahandan sonra da tələbələrlə e, imtahanı müzakirə edəndə ən çox edilən, yəni ən çox deyilən bu idi ki, müəllim, suallar əslində normal idi məntiqdən və ya informatikadan. Adətən məntiqdən deyirlər. Suallar normal idi, sadəcə vaxt çatmadı. Demək, vaxt çatmadısa, o zaman problem bizdədir. Yəni bizim sürətimiz aşağıdır. O zaman nə etmək lazımdır? Əlbəttə ki, çoxlu sayda sualları təkrar etmək, işləmək lazımdır və vaxt idarə edərkən də nə etməlisiniz? Bəzi xətalardan uzaq qaçmalısınız, bəzi yanlış şeyləri etməməlisiniz. Məsələn, hər hansısa bir sual sizi yorursa imtahanda və görürsünüz ki, kifayət qədər uzun sualdır və o sual belə deyək də sizlik deyil. Ola bilər ki, sən daha çox ədədlərlə işləyirsən, amma mətnlərlə işləyə bilmirsən. O zaman o sual üzərində uzun müddət imtahanda qalmağa ehtiyac yoxdur. Bu iki tərəfli ziyandır. Həm ona görə ki, sən vaxt problemi yaşayırsan, uzun müddət sərf eləyirsən, həm də ki, belədir ki, sənin o sualı tapma ehtimalın getdikcə azalır. Yəni sualı düşündükcə, belə deyək, lap da dərinə girsən və bir də görürsən ki, vaxt gedib, həm də sualı tapmamısan. Odur ki, vaxt idarəsi imtahanda ən mühüm, ən belə deyək, birinci növbədə dayanan məsələdir. Təbii ki, bunu da necə aradan qaldıra bilərsiniz? Çətinliyi sınaqlara yazaraq, yəni sınaqları həll eləyərək və yaxud da deyə bilərsiniz, müəllim, bir ay qalıb. Biz nə qədər sınağa gələ bilərik ki? Siz evdə də işləyərsən, çalışın hər mövzuya müəyyən qədər vaxt qoyun. Daha demirəm, tutaq ki, 10 sual üçün 50 dəqiqə vaxt qoyun. Məsələn deyirəm, mətnin məntiqi təhlili suallarını işləyirsinizsə, 10 sual işləyirsinizsə, ona bir ən azından normal çətinlikdə suallardırsa bir 20-25 dəqiqə vaxt qoymağınız kifayətdir. Və yaxud şəkil suallarını işləyirsinizsə, artıq 10 sual üçün sizə 5 dəqiqə kifayətdir və yaxud da 7-8 dəqiqə kifayətdir. Çünki şəkil sualları adətən çətin olur. Vaxt idarəsində mütləq indidən belə deyək, tənzimləyin. Səhvləri təhlil et. Ən mühüm məsələlərdən biri səhvləri təhlil etməkdir. Mən burada belə deyim, məntiqlə informatikanı ayırd edirəm. Niyə görə? Çünki məntiqdən yaxşı olar ki, siz yazdığınız səhvləri özünüz tapasınız. Heç bir halda tapa bilmirsinizsə, o zaman əlbəttə ki, müəllimlərin izahına baxmağınız və ya kimlərdənsə izah almağınız daha yaxşı olar. İnformatikadan isə ehtiyac yoxdur. Çünki informatikadan zaten səhv etdiyinizin fərqindəsinizsə, nəzəri bir şeydirsə, onu özünüzdə tapa bilərsiniz. Yox, riyazi bir şey olarsa, o zaman onu soruşa bilərsiniz. Yəni səhvlərinizi izahlarına baxmamışdan əvvəl mütləq özünüz də bir təhlil eləyin. Görün siz harda səhv eləyirsiniz. Bəlkə sizin diqqət səhviniz daha çoxdur. Bəlkə siz toplamanı, mexaniki səhvlər eləyirsiniz. Bəlkə ümumiyyətlə sizin səhv eləməyiniz sizin biliklərinizin azlığından irəli gəlir. Bu kimi məsələləri mütləq nəzərdə saxlayın. Sağlamlıq və istirahət, bunlar ilk 5 dənə başlıq, əlbəttə ki, belə deyək, dərslə bağlı, imtahanla bağlı olan bir şeylərdir. Bir də əlbəttə ki, sizin sağlamlıq və istirahətlə bağlı olan məsələləriniz var ki, tələbələr bunu bəzən gözdən qaçırırlar, uzun müddət, yəni imtahana qədər çox az, belə deyək, yuxu özlərinə verirlər, tutaq ki, deyirəm, gündə çalışırlar, məsələn deyirəm, 10 saat, 12 saat və yaxud bəlkə də onun nə qədərsə effektivliyi çox aşağıda olur. Amma yatırlar 3-4 saat. O zaman bu əlbəttə ki, bir yerdən sonra sizin yorğunluğunuza səbəb olacaq. Həm mental olaraq düşəcəksiniz, həm də fiziki olaraq artıq imtahana qədər düşlər demişkən yıpranmış olacaqsınız, yəni tükənmiş olacaqsınız. Odur ki, sağlamlıq və istirahətinizə mütləq fikir verin. Yəni, sağlamlıq dedikdə əlbəttə ki, gündəlik ən azından bir 40-45 dəqiqə gəzməyə sərf eləyin. Ola bilər siz müəyyən qədər piyada gedirsiniz, evdən işə və yaxud işdən evə müəyyən qədər yol qət eləyirsiniz. Mütləq yəni sağlamlıq üçün ən azından gəzmək lazımdır. İstirahətə də mütləq önəm verin. Yaxşı olar ki, hər hansısa bir belə deyək, zehin işlədici bir şeylər görürsünüzsə ki, əlbəttə ki, bu dediyimiz şeylər zehin işlədir. Mütləq onu fiziki işlə də belə deyək, bir-biri ilə əvəz eləyin ki, beyniniz həm də sağlam qalsın. Yoxsa dediyim kimi imtahana qədər artıq o qədər oxuyarsınız ki, imtahana yaxın depressiya düşərsiniz və yaxud tükənmişlik sindromu gələr. Odur ki, sağlamlıq və istirahətinizə mütləq önəm verin. Həmçinin də qidalanmanıza çalışın ki, normal bir şəkildə, necə deyirlər, ev yeməkləri ilə qidalanasınız.
Və motivasiya və özünə inam. Əlbəttə ki, motivasiya bəzən tələbələrə deyəndə deyirlər, müəllim, motivasiya 2 gün gəlir, 3 gün gəlir, ondan sonra belə deyək, gedir aradan və bilmirəm nə edeyim. Motivasiya və özünə inam necə formalaşır? Normal, sağlam motivasiya və özünə inam necə formalaşır? Siz sualları işlədikcə, siz hər şeyi qaydasına saldıqsa və artıq görəcəksiniz ki, imtahanda sınaq imtahanlarında bu öz nəticəsini verir. O zaman siz həm motivasiya, həm də özünə inam belə deyək, qazanmış olacaqsınız. Yoxsa hər hansısa bir şəxs sizə desin ki, yaxşı olacaq, gözəl olacaq və sən də onun sözünə inan, yenə öz bildiyini elə. Bu motivasiya ta ki, yəni otağın qapısından çıxana qədərdir. Ona görə özünə inan və motivasiyadan daha da önəmli olan məncə disiplin məsələsidir. Yəni hər şeyi vaxtında eləmək. Bu günün tapşırığı budursa, bunu etməyə çalış. Hə, tamam ki, tutaq ki, yarısını eləyərsən, yarısını səhv yazarsan. Amma sən onu elə. Yəni səhv də yazsan elə ki, sənin özünə inamın da getdikcə formalaşsın, həm də motivasiya gəlsin. Yoxsa hər günün işini növbəti günə salsan, getdikcə özünə inamın da aşağı düşəcək, həvəsdən də düşəsən və bir də görəsən ki, yığılıb qalıb, ən sonunda da deyəsən ki, mən çatdırmadım. Motivasiya, özünə inam, bəli, disiplindən irəli gələn bir şeydir. Başlıqlar altında sizlərə belə deyək, imtahandan bir ay əvvəl, imtahana hələ bir ay var, sizlərə bəzi belə deyək, məlumatları verdim. Burada da süni intellektdən istifadə eləmişdim, bunu da deyim. Sual vermişdim ki, imtahana bir ay qalmış, nə etməliyəm? O da mənə bu başlıqları vermiş oldu. Və burada da kifayət qədər, belə deyək, mənim dediklərimi daha yığcam formada süni intellekt mənə təqdim eləmişdi. Məsələn, deyək, plan qurmaq üçün nə deyir? Bir aylıq vaxtı düzgün bölüşdürmək üçün bir plan hazırlamaq çox vacibdir. Hər gün nə qədər dərs işləyəcəyini, hansı mövzuların təkrarlayacağını müəyyən et. Gördüyünüz kimi daha ətraflı burada məlumat verib. Hətta siz süni intellektdə, yəni ChatGPT-yə yazsanız ki, tutaq ki, məntiqdə 19 mövzu var. Mən bunları necə bölüm? O sizə daha da belə kömək etmiş olacaq. Yəni hər şeydən istifadə etməyinizi tövsiyə eləyirəm. Dərslərə baxmaqdan, dərsləri həll etməkdən daha çox onları necə edəcəyinizi əvvəlcədən planlaşdırmaqdır. Odur ki, bunları da mütləq nəzərə alın. Bir növbəti videoda görüşənədək sağ olun, özünüzə yaxşı baxın.